Bu da sənin axırın, Nazim Əmir Aslanov. Bəli, ana. Nə? Ana, nə olub? Nə olub? Ana, qurban olsun, gəldi, qurban olsun, gəlin, nə olub sana? Şəhqan, şəhqan. Nailə xanımın burada qalmağına ehtiyac yoxdur. Bundan sonra siz baxmalı olacaqsınız ona. Baş sponsor Baku Electronics təqdim edir. Ata Ocağı, 13 fevral, saat 21:55-də, Xəzərdə. Möhkəm ol, əsgər. Sevdiyin qızı başqasına verirlər. Bacı, səsifi çıxartma, indi səni qaçırdacaq. Bəs sizdə kişi var? Ağzı vur, danışığını bir! Sən ona sözlərə mənim əmin qızda ana demirsən. Ala, mən keysirdən anadan olan adamım, ala! Mən bu dünyaya gələndə birinci bıçaq görmüşəm, sonra anamı. Aytanı qaçırdıblar, Aytanı qaçırdıblar. Aytə! Kimisini zorla, kimi təntəraqla. Özümüzə gümanlayını qız qaçırdıblarla. Hala deysən dey, bir de o Bentley'ə deymə. Şükür, şükür, şükür. Az getdi, yetimgesinə deydi. Aytanı kaçırtmışıq. Hardadır? Lıtık, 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 lıtık. Kız kaçırtma 3. 20 dekabrdan. Kino teatrlarda. Davay getdi ye. Ay, sağ ol, Ali, siz.